ədilməməsi. Eyolun 23-də Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun mətbuat mərkəzində 17 yaşlı qızı vəfat etmiş Göyçay rayon sakini Nərman Ağayev mətbuat konfransı keçirdi. Nərman Ağayevin sözlərinə görə, onun 17 yaşlı qızı Zümrüd anadan olduğu vaxtdan tromboz xəstəliyindən nəziyyət çəkib və rayon mərkəzi xəstəxanasında qeydiyyatda olub. Uşağı xaricdə müalicə etdirmək üçün ailənin vəsaiti olmadı. Ötən il Noyabrın 20-sinə keçən gecə o ürək klapanının bağlan olması nəticəsində vəfat etdi. Deyə qeyd edən ata bundan sonra rayon prokurorluğu tərəfindən ailəsinə qarşı ciddi problemlərin başlandığını qeyd etdi. Belə ki, rayon prokurorluğunun müstəntəci Avtandil Babayev cəsədin rayon tibb ekspertiza mərkəzinə aparılması üçün göstəriş verib. O, qızın valideynlərinin qarşına məhəl qoymayaraq, klinika xəstə şəxslərin ölümü ilə bağlı müvafiq şikayət olmadığı hallarda cəsədi qanuna zidd olaraq 3 gün tibb ekspertiza mərkəzində saxlayıb. Daha sonra qızın atası Avdan Dilbabayevə 800 manat, tibb ekspertizə və patoloji anatomiya mərkəzinin yerli şöbəsində ekspertə Ağamirzə Mürzəyəvə isə 200 manat verdikdən sonra cəsədi təhfil alaraq dəfn edib. Deyər tədbirdəki çıxışında hüquq müdafiəçisi İdadi İskəndərov bildirdi. Onun sözlərinə görə, baş prokurorluğa rüşvətlə bağlı çoxsaylı şikayətlərdən sonra cəsədin eskumasiyası təyin olunub. Meydə baxış zamanı məlum olub ki Avtandil Babayev ötən 20 noyabrın 20-sindən 22-sinədək cəsədin yarılmasını həyata keçirməyib. Bu da mədən pul almaq məqsədi ilə saxlandığını söhbət edir. Deyildik ki, Baş Prokurorluğun rəsmi saytında yerləşdirilmiş 15 ilin tarixli məlumatda deyilir ki, Göccə rayonu Şahsoldanlı kənd sakini Nərman Ağayevin prokurorluğa məsələ ilə bağlı müraciət etməyib və onun prokurorluğa qarşı heç bir iddiası da yoxdur. <laughs>